Salam dostlar, hər birinizi xoş görmüşəm. Mən Fərdə Bayramqızı, Ersa firmasının öncü lideri. Deməli, çox blogerlər paylaşırlar bizim şampunlarımızı. Bəzi blogerlər paylaşım edəndə mənim xoşum gəlmir. Niyə görə? Çünki bizim şampunları əgər özün istifadə eləmirsənsə, onun keyfiyyətini görmürsənsə, effektini görmürsənsə, heç cürə sən onun haqqında gözəl bir söz deyə bilmərsən. Məsəl üçün, bizim şampunlarımız müxtəlifdir, hər cürəsi var. Yağlı saçlar üçün, quru saçlar üçün, aloyalası var, kestanəlisi var, sonra deməli, propolislisi var, göy propolis, sarı propolis, quru saçlar üçün, yağlı saçlar üçün, quru saçlar üçün və müxtəlif normal saçlar üçün şampunlarımız var. Bunlar haqqında məlumatı ona görə vermək istəyirəm ki, doğru düzgün. Bu şampunlar individuallıdır. Elə adam var ki, məsələn, kestanəli şampun onun saçına düşür, elə adam var, ramaşka onun saçına düşür, elə insan var, ona quru saçlar üçün propolis şampunun saçına düşür və çox keyfiyyətlidir. Amma əsas məqsədim, bu şampunları sizə göstərtməkdə məqsədim nədir, xanımlar və bəylər? Bu şampunlar sulfatsız parabensiz olduğu kimi həm bəy, həm və xanımlar istifadə edə bilərlər. Şampunların özəlliyini onu izah eləmək istəyirəm ki, çox möhtəşəmdirlər. Mən bir post paylaşmışam dünən salondan çıxandan sonra. Hamı deyir ki, sizin saçlarınız niyə belə gözəldir, niyə gözəl belə parıldayır, nə qəşəkdir. Yəni, baxırsınız ki, xanımlar gedir və onlar keyfiyyətsiz şampunları istifadə edilir və saçlar çox yupranıb, quruyub və heç bir daraq batmır, onu heç nə ilə daramaq mümkün deyil. Amma bizim şampunlar və bizim balzam və saç yağı mütləq lazımdır. Qızlar, xanımlar və bəylər, niyə bunu göstərtmək istəyirəm əsas? Məsəl üçün, mənim istifadə edədim şampun aloe veradım, ən çox bunu istifadə edirəm. Kestanədir, ara sıra biraz bundan istifadə edirəm. Bir də xanımlar sizə bu şampunu göstərtmək istəyirəm. Quru propolis, yəni quru saçlar və normal saçlar üçün propolisli şampunumuz kəpəkli və quru saçlar üçündür. Bəzi hallarda görürsünüz ki, deməli, sarı rəngdə olan şampun, bunun sarı rəngdə olan şampunu heç vaxt stokda olmur, tapılmır. Və göy rəngi həmişə vuranda stokda olur da. Fikirləşirsən ki, görürsən, göy ilə sarının fərqi nədir ki, sarını çoxalırlar, göy amma biraz azalır. Amma inandırım sizi xanımlar, göy rəngdə olan bu quru və normal saçlar üçün propolisli şampunumuz hamısından da keyfiyyətlidir. Prosto bunu xanımlar hələ icad edə bilmirlər. Mən bunu çox icad eləmişəm və son icadım budur ki, bu şampun möhtəşəmdir. Və sual verə bilərsiniz ki, yaxşı, bu şampundan uyuyandan sonra necə olur ki, sizin saçınız həm belə parıltılı olur, həm belə qəşək pasluşlu olur, daranır, həm gözəl, yəni bunu müxtəlif formalara sala bilirsiniz. Yəni, hər şampundan sonra saç belə olmur axı. Bəzi şampunlar var, yursuz onun saçlarınızı yıpranmış vəziyyətdə olur. Ona görə mən bunu sizə göstərtmək istəyirəm. Baxın, xanımlar, görsünüz, bax, belə daryanır, necə ipək kimi. Necə gözəl, necə qəşək, necə tam olaraq gözəlliyini görürsünüz saçın. Yəni, heç bir qaynağım, heç bir, nə bilim, artıq qoyulma saçım, heç nəyim yoxdur, öz saçlarımdır. Yəni, baxın, mənim bu saçlarım Ersanın şampununla uzanıbdır. 6 ildir, mən Ersan firmasındayım, 6 ildir də Ersanın şampunlarına istifadə edirəm. Ona görə də xanımlar, çox xahiş edirəm, istifadə elədiyiniz məhsul haqqında daha olğun danışın. İstifadə eləmədiyiniz məhsulu siz heç vaxt insanlara sübut edə bilmərsiniz. İstifadə edin, sonra sübut edin və şampundan sonra mütləq, bəzi xanımlar deyir ki, mən saçım daraya bilmirəm, daraq batmır saçıma, neyiniyim, bəs mümkün deyil də mən saçım daramaq, nəyi vurmuşamsa xeyir yoxdur. Amma deyirəm, axı, sən nə vurmuşsan, deyə bilərsən, nə vurmuşsan, amma sən axı arqan yağlı, kamelə tərkibli saç kremindən istifadə eləməmsən. Bizim əgər saç kremimizdən istifadə eləsəydin, sən bilərdin ki, dünyada nə var, nə yox. Mütləq bu saç kremindən istifadə edirsiniz şampundan sonra hamamda, sonra isə çıxandan sonra bizim 5 dənə qarışım kokteyl deyirəm mən buna. Kokteyl tərkibli 5 qarışımı olan saç yağımızdan mütləq istifadə eləmək lazımdır. Bu 3 ingredient, şampun, saç kremi və saç yağı sizin saçlarınızı möhtəşəm edəcək və saçlarınızın iyindən, baxımından, gözəlliyindən doymayacaqsınız və günü-gündən hər santimetr saçı uzanacaq. Elə deyəcəksiniz ki, saçımı kəsim ki, uzandı nə qədər. Təşəkkürlər baxdığınıza görə. Təşəkkürlər, Ersa.